Qarabağda Azərbaycanın qiymətli metallarını talamış şirkətlər. Araşdırma. Ötən süjetimizdə Söyüdlü Qızıl Yatağının Kəlbəcərin işğalından sonra qanunsuzca istismarı barədə məlumat vermişdik. Bugün isə digər qiymətli metal yataqlarımızı talamış şirkətlərdən bəhs edəcəyik. Əvvəla qeyd edək ki, Ermənistan işğal dövründə Qarabağda təkcə təbii ehtiyatların istismarına 30-dan çox şirkəti cəlb edib. Ermənilər işğal etdikləri Azərbaycan torpaqlarının mineral ehtiyatlarla zənginliyindən faydalanaraq müxtəlif ölkələrin şirkətləri ilə əlbir olub sərvətlərimizi talayıblar. Elə başlayaq Zəngilan rayonunda yerləşən Vecnəli yatağının istismarından. Vecnəli qızıl yatağı 1959-62-ci illərdə kəşf edilib. Yatağın 600 min tondan çox filiz, 6,5 ton qızıl, 3 min ton mis, 10,7 ton gümüş ehtiyatları təsdiq edilib. Bu yatağın qızılını erməni əsilli İsveçli vətəndaşı Vartan Sirmakisin rəhbərliyi etdiyi Frank Müller şirkəti qanunsuzca istifadə edib. Kiçik bir qeyd edək ki, 1956-cı ildə İstanbulda zərgər ailəsində anadan olan Sirmakis 18 yaşında İsveçrəyə köçərək zərgərliyi diplomu alıb və emalatxanasını açıb. O, 1991-ci ildə İsveçrə saat istehsalçısı Frank Müllerlə tanış olub və birlikdə Frank Müller şirkətini qurublar. ...2003-cü ildə Frank Müller payını Sirmakisə satıb. Vecnəlidə, o cümlədən Kəlbəcərdə çıxarılan qızıllar, dünyada brend saatlar hesab olunan Frank Müller saatlarının hazırlanmasında istifadə olunub. Azərbaycan qızılından hazırlanan bu saatların ortalama dəyəri 13.500 avro təşkil edir. Lakin şirkətin daha bahalı, məhdud sayda dünya ulduzlarına həsr edilmiş saatları da var. Demi Moore, Elton John, Cristiano Ronaldo kimi məşhurların istifadə etdiyi saat markası... İllərlə uğurlanan Azərbaycan qızılından hazırlanıb. Məlumatlara görə, Sirmakis işğal dövründə Qarabağda 999,9 əyarlıq qızıl külçələrin satışını da həyata keçirib. Qarabağdakı qanunsuz rejimin maliyyə dəstəkçilərindən biri olan Sirmakis, Azərbaycanın işğal olunmuş ərazilərində Arsaq Bankı təsis edib, Xankəndi şəhərində Qarabağ adlı otel də tikdirib. Otelin tikintisinə 1,5 milyon dollar sərmayə qoyub. Daha sonra Qarabağda zərgərli fabrika açıb. Challenge olsun. Azərbaycanın baş prokurorluğu hələ 2015-ci ildə erməni iş adamına qarşı cinayət iş açaraq beynəlxalq axtarışa verib. Baş prokurorluq, Vartan Sirmakisin maliyyə investoru olduğu Valex şirkətlər qrupunun rəhbəri Valeri Mejlumyan, o cümlədən həmin şirkətlər qrupuna daxil olan Base Metals Qapalı Səhmdar Cəmiyyətinin icraçı direktoru Artur Mıkırtumyana qarşı da cinayət işi açıb. Bu şirkətlər də işğal dövründə mineral yataqların, o cümlədən Vecnəlinin qanunsuz istismarında iştirak edib. Azərbaycan Vergilər Nazirliyi müəyyənləşdirib ki, bu şirkətlər təkcə Vecnəlidən 2009-2017-ci illər ərzində 301 milyon 918 min manat məbləğində qanunsuz gəlir əldə edib. 2002-ci ilin avqust ayında Valex Group tərəfindən yaradılmış Base Metals şirkəti keçmiş Ağdərə, indi isə Kəlbəcər rayonunun Heyvalı kəndi yaxınlığındakı mis qızıl mədənlərini də işlədib. Şirkət burada dağ mədən emal zavodu da inşa edib. 2003-cü ildən yatağın geniş miqyaslı istismarına başlanılıb. İlkin mərhələdə burada ildə 150 min ton filiz emalı nəzərdə tutulub. Daha sonra 350-400 min tona çatdırılıb. Burada ilkin emaldan sonra konsentrat Ermənistana aparılaraq təkrar emal olunub və tərkibində qızıl olan mis Avropa bazarına çıxarılıb. Azərbaycanın qiymətli sərvətini qanunsuzca talan edən şirkət, qondarma rejimin 35% vergi büdcəsini dolduraraq ən böyük vergi ödəyicisi olub. Şirkət hər il qondarma Respublikanın büdcəsinə 8,3 milyon dollar vergi ödəyib. Heyvalı kəndindəki bu yatağın vəhşicəsinə istismarı nəticəsində 2010-cu ildən onun ehtiyatları tükənməyə başlayıb. Filiz hasilatının həcmi ayda 30 min tondan 10,6 min tona qədər azalıb. Burada kəşf olunmuş 3,2 milyon ton filizdən 2015-ci ildə hasilat üçün cəmi 0,14 milyon ton qalıb ki, o da yeraltı yatağın aşağı horizontlarında yerləşir. Təkcə filiz istehsalının həcmi deyil, onun tərkibindəki mis 30%, qızıl isə 2-3 dəfə azalıb. Heybalıdakı yatağın ehtiyatlarını vəhşicəsinə istismar edən Base Metals, 2012-ci ildə Sovet dövründə Ağdərə rayonu ərazisinə daxil olan, ancaq 1992-ci ildən bəri inzibati cəhətdən Tərtər rayonuna aid edilmiş dəmirli mis molibdin yatağının istismarı işlərinə,
2013. ilden istismarına başlayıb. Həmin il bu yatağın istismarı için separatçı rejimle 80 milyon dolar değerinde müqavilə imzalanıb. Bu müqavilədə 10 il ərzində 17 milyon ton, ildə 1,7 milyon ton filiz emalı nəzərdə tutulmuşdu. 2016-cı ildə şirkət Böyük Mis Molibden zavodunu istismara verib. Bu yatağın filiz ehtiyatları 56 milyon ton qiymətləndirilib. Qeyd edək ki, Base Metals'ın əslində Ermənistanın keçmiş prezidenti Robert Köçəryanın nəzarətində olduğu deyilir. Azərbaycanın qiymətli metallarının qanunsuz istismarı Ermənistan rəhbərliyinin və Qarabağdakı separatçıların əsas gəlir qaynaqlarından birinə çevrilir. Təkcə Ağdərədəki mədənlərin istismarı məşğulluq səviyyəsini 2014-cü ildə 2007-ci ildəki 41 min nəfərdən 50 min 300 nəfərə qaldırıb. Artıq Azərbaycan torpaqları işğaldan azad edilməklə, həm də təbii sərvətlər üzərində suveren hüquqlar bərpa edilib. Azərbaycan Prezidentinin tapşırığına əsasən, bu ərazilərdə Ermənistanın Azərbaycana vurduğu zərərlərin kompleks qiymətləndirilməsi aparılacaq, bu prosesdə iştirak edən xarici şirkətlərin, onların rəhbərlərinin məsuliyyətə cəlb olunması ilə bağlı lazımi tədbirlər görüləcək.